Elektrik şitinin yığılma qaydası tam olaraq belə olur. Birinci diferensial durur, ikinci fazalardan qorunma relesi, sonra gəlir zona avtomatları. Diferensial əgər yoxdursa, diferensialı qoşa avtomatla əvəz eləmək lazımdır. Birinci giriş avtomatı olmalıdır, qoşa avtomat, sonra gərginlik relesi, sonra avtomatlar. Yəni birbaşa faza qoruyucu relenin özündən rozetkaya çıxış vermək olmaz. Bu qaydada gərginlik relesindən çıxan şunurumuz keçməlidir avtomatlara, avtomatlardan da zonalara bölünməlidir. Bunun yığılma qaydası bu cür olur.